Lidl Televizyası ve Gölçay Rayon İcra Hakimiyeti'nin birlikte teşkil ettiği Nar Bayramı'nın muhteşem 10 illi yübileyinde her birinizi hoş gördük. Qədim zamanlardan bəri Göyçaylıların halal ruzisi, meyvelerin şahı olan nara həsr olunmuş 10. Nar Bayramı'na hoş gelmişsiniz. Her yıl burada Nar Bayramı'nın keçirilmesi artık bir ənənə halını alıp ve yine de vaxt yetişti. Növbəti Nar Bayramı'nda biz yeniden mühteşem konsert programıyla karşınızdayız. Azerbaycan'da narın yetiştirilmesi medeniyeti qədim dövrlərdən başlayıb. Nar tarixən Azərbaycanın demək olar ki, bütün regionlarında yetişdirilir. Göyçay isə ən yaxşı nar sortlarının mərkəzidir. Şirə istehsalı üçün əsasən Göyçay rayonunda yetişən narlardan istifadə olunur. Məhz Göyçay narı dünyada tanınaraq, əsl Azərbaycan narlarının simvoluna çevrilib və təsadüfi deyil ki, bu il ölkəmizdə keçirilən İlk Avropa oyunlarının esas simvollarından biri de məhz nar oldu. Mehman, mən elə bu dəqiqələrde təklif edirəm ki, Göyçay haqda gözəl bir sujetimiz var. O sujetə baxaq, daha sonra konsert programıyla konsertimiz devam edəcək. Azərbaycan tarixi uzaq əsrlərə gedib çıxan narın yetişdirilməsi mədəniyyəti ilə qırılmaz sürətlə bağlıdır. Nar tarixən Azərbaycanın demək olar ki, bütün regionlarında yetişdirilir. Lakin quru subtropik zonada yerləşən Şirvan ən yaxşı nar sortlarının yetişdirilməsi mərkəzi kimi qəbul olunur. Şirə istehsalı üçün əsas etibarilə Göyçay rayonunda yetişən narlardan istifadə olunur. Göyçay narlarının əla dadı və dəyişməz keyfiyyətinin sirri dünyanın heç bir yerində rast gəlinməyən unikal mikroiqlimin mövcudluğu və rayonun tropik tərkibidir. Bayramlar xalqımızın tarixi kökü ilə bağlı olduğundan adət ənənələrimizlə zəngindirlər. Müstəqilliyimizin memarı Ulu Öndər Heydər Əliyev tərəfindən müəyyən olunmuş siyasət nəticəsində xalqımız bayramları yüksək səviyyədə qeyd edir. Belə qeyd olunan bayramlardan biri də Nar Bayramıdır. Nar Bayramı ilk dəfə Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi və Göyçay Rayon İcra Hakimiyyətinin birgə təşəbbüsü ilə 3 noyabr 2006-cı ildə keçirilmişdi. Nar Bayramında Göyçay rayonunun ayrı-ayrı kəndlərində yetişən nar növləri və onlardan hazırlanan məhsullar rayon mərkəzinə gətirilir və şəhər meydanında təşkil olunan sərgidə nümayiş olunur. Bayramların keçirilməsində əsas məqsəd regionların təbliği, mədəni və iqtisadi potensialın nümayişi və turizmin inkişafı etdirilməsindən ibarətdir. Regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramının həyata keçirilməsi Göyçay rayonunun iqtisadiyyatının inkişafına güclü təkan verir. Son vaxtlar Heydər Əliyev mərkəzinin ətrafında böyük tikinti və abadlıq işləri görülür. Tez bir zamanda Göyçay rayonunda Göyçay Gənclər Mərkəzi, Bayraq Meydanı və Bayraq Müzeyi istifadəyə verilir. Mərkəzin qarşısında isə Ulu Öndərin abidəsi ucaldılıb. Burada quraşdırılan fəvvarələr və yaşıllaşdırma işləri Göyçay rayonuna xüsusi gözəllik və sakinlərin istirahətinə böyük şərait yaradır. Prezident İlham Əliyevin sərəncamlarına əsasən ayrılmış vəsait hesabına yaşayış binaları və avtomobil yolları tamamilə yenidən qurulub. Şəhərin memarlıq görünüşünün yaxşılaşdırılması, əhalinin narahat eləyən sosial məişət problemlərinin həlli istiqamətində tədbirlər görülür. Göyçayda təhsil mərkəzlərinin yerləşdirilməsi diqqət mərkəzindədir. Burada bir çox məktəb və uşaq bağçaları yenidən təmir olunaraq istifadəyə verilib. Bu işlərin görülməsində Heydər Əliyev fondunun böyük rolu olub. Oktyabrın 6-sında Prezident İlham Əliyev Göyçay rayonuna səfər eləmişdi. Dövlət başçısı Heydər Əliyev parkında Ulu Öndərin yeni ucaldılmış abidəsini ziyarət etmişdi. Rayon icra hakimiyyətinin başçısı Mübariz Ağayev dövlət başçısına ətrafda aparılan abadlıq və quruculuq işləri barədə məlumat verib. Burada rayon sakinləri və qonaqlar üçün hər cür şərait yaradılıb. Gənclərin asudə vaxtlarının səmərəli təşkili, onların müxtəlif peşələrə yiyələnməsi məsələsi daima dövlət başçısının diqqət mərkəzindədir. Dövlətimiz gənclərin uğurlu inkişafına daima dəstək olur. Binanın foyesində Ulu Öndərin büstü qoyulub və
ve Önder'in Göyçay rayonuna seferi zamanı sakinlerle çekilmiş fotolarından ibaret stent yaradı. Merkezde Prezident İlham Əliyevin fəaliyyətini, həmçinin gənclərlə görüşünü əks etdirən foto güşələr var. Burada sakinler bowling salları, kafe, harici dil kursları, rəsim, heykel tıraşlıq və foto studiya xidmətlərindən yararlana biləcəklər. Mərkəzdə iclas və konferans salları xüsusiliyi ilə seçilir. Bir sözlə Göyçay rayonu günü-gündən gözəlləşir və inkişaf edir. Qədim zamanlardan bəri Göyçaylıların ana məhsulu, halal ruzusu, meyvələrin şahı olanlara həsr olunan Nar bayramı keçirilir. Bayramın uğurlu keçirilməsi üçün rayon icra hakimiyyəti başçısının sərəncamı ilə təşkilat komitəsi yaradılmış. Bu bayram öz zənginliyi və möhtəşəmliyi ilə fərqlənir. Bayram tədbirində nara həsr olunan musiqi nömrələri, müxtəlif müsabiqələr, nar yarmarkası, rəngarəng sərgilər, nar məhsullarının bütün nümunələri bayram iştirakçılarını heyran eləyir. Tədbir iştirakçıları şəhərin mərkəzi meydanında nar məhsullarının hazırlanan şirələrə qonaq olunurlar. Qonşu rayonlardan gələn qonaqlar bayram mərasiminin sevincini bizimlə birlikdə yaşayır. Noyabr ayının 7-sində keçirilən Nar Festivalının yüksək səviyyədə təşkili üçün təşkilatçılara, o cümlədən yerli icra nümayəndəliklərinə və bələdiyyə orqanlarına tövsiyələr verilib. Bir sözlə, rayon icra hakimiyyətinin başçısı Mübariz Ağayev tərəfindən təşkil olunan Nar Bayramı ildən ilə öz möhtəşəmliyi ilə yaddaşlarda qalır. Bir daha Nar Bayramınız mübarək. Əziz dostlar, Lider Televiziyasının birbaşa yayımında sizi Göyçaydan yenidən salamlayırıq. Bilirik, indi səbirsizliklə bizim elan etdiyimiz möhtəşəm konsert proqramını gözləyirsiniz. Məhz bugün üçün Rusiyadan milyonların sevimlisi, gözəl müğənnimiz Nuri Sərinləndirici və Rəcən Şiroki alqışlarınızla. Ürəyimdə sıxıntım dünəndən bugünə hardasan sevgilim darıxdım ayrı bir istəyim yox sevirəm demənə Senin o sözüne darıktım. Darıkma. Танцевать я нон-стоп Пульс бьется
жизнь, да смогу прожить. Как же я мог? Сердце твое так зарастит. Жаль, ты теперь ушел и позабыл обо мне. Может, чужом сердце любовь нашел. Ты любовь нашел. Вернись ко мне. Yok yok
üstte bihuş edin. Şahıdır. Ve onun vatanı dünyada Azerbaycan'dır. Azerbaycan'ımızı bir alkışlayak. Sesine mühtaç, senin nefesine mühtaç.
bir çare sensizliğime. El açıp kalmışam mühtaç. Deneye ihtiyacın var. Deneden uzaksan nene. Yoksa kalbinde biri var. İzledip demirsen nene. Gel sevek seninle biz. Hoş olsun ömrümüz. Gel gözlerim seni. Kalbini kırmaram. Ömür boyu koruyaram. Ne söylesem her şey boş. Hayatım kalıp bomboş. Ben seni düşünüp seni hayal edip içip oluram serhoş. Eşkin ben serhoş. Dört tarafım boş. Yalnızlık içinde olmuşam neyi hoş. Ne dost tanışım var ne de yakınım. Evvelimde sensen, sensen akırım. Seninle her görüşende üzüne bakıram her dem. Gözlerinde bir parıltı, bir sevinç görürem her dem. Hayatta güzel ne varsa bahşederem sen istesen. Sevgi nağmeleri yazıp okuyaram size ben. Ne söylesem her şey boş. İçmişem yine serhoş. Yüreğim dert gemlidir. İçirem ben yine de. İçirem ben yine de. Eşkinden serhoş. Yalnızlık içinde olmuşam neyi hoş. Ne dost tanışım var ne de yakınım. Evvelimde sizsiz, sizsiz ahırım. Ben her birinize mehabbetten sarhoş olmağınızı arzuluyorum. İçkiden yok. Ve güzel bir müzik gelir. Sağdan, soldan sar etrafına. Sağdan, soldan sar etrafını. Et ebanı, çekim nazını. Herden birden sevirem de ki biraz sevinim ben. Sen olmayan da beni her gün üzür. Ne kadar bu dünya durur. Kalbim senindir, beni sevindir, beni senden ayırma. Beş günlük dünya çok anı hülya, gerçeğim ol korkma. Sağdan soldan sar etrafımı. Et edanı, çekin nazını. Herden birden sevirem de ki biraz sevinim ben. Sağdan soldan sar etrafımı. Çekim nazını herden birden sevirem de ki biraz sevinim ben. (Gülüyor)
sənə sevmir ürək Düyüm düyüm də hər atışında səni duyub o hiss edir Sənin yanında ağlım başımdan eşqdən uçub gedir Nə qədər bu dünya durur Qəlbim sənindir, məni sevindir, məni səndən ayırma Beş günlük dünya çox anı hülya, gerçəyim ol qorxma Sağdan soldan sar ətrafımı, et ədanı, çəkim nazını Hərdən birdən sevirəm de ki, biraz sevinim mən Sağdan soldan sar ətrafımı, et ədanı, çəkim nazını Hərdən birdən sevirəm de ki, biraz sevinim mən Çəkim nazını hərdən birdən sevirəm de ki, biraz sevinim mən Sağdan soldan sar ətrafımı, et mədanı Çəkim nazını hərdən birdən sevirəm de ki, biraz sevinim mən Sağdan soldan sar ətrafımı, et mədanı Çəkim nazını hərdən birdən sevirəm de ki, biraz sevinim mən Sağdan soldan sar ətrafımı, et mədanı Çəkim nazını hərdən birdən sevirəm de ki Biraz sevinim mən Biraz mənə qulaq as Biraz məni sən anla Axı mənim kimim var Fani dünyamızda Yalnız seni görürüm Yüreğimin gözüyle Seni çok kıskanırım Senin öz nefesine Ben özümü unutmuşam Neceydim gör ne olmuşam Eşkinden mecnun olmuşam yar, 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 yar Can istesen canım feda Bir sözüne ömrüm feda Teki mene etme veda Yar, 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 yar Yar, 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 yar Sesi gülsün ki danışmaz susar yürekten seven bunun neyin gizledim bir günah işlemedim canımdan çok severim sana gece demeyim can istesen canım feda bir sözüne ömrüm feda teki Mene etme vida yar, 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 yar Dertliyem derdim sensen Gemliyem gemim sensen Gözümdeki nemim sensen Yar, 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 yar Yar, yar, yar
Teşekkür ederim her birinize. Я люблю тебя, я так жду тебя. Будь со мной всю жизнь, прошу, я люблю тебя. Я так жду тебя, будь со мной всю жизнь, прошу, я люблю тебя. Я люблю тебя, я так жду тебя, будь со мной всю жизнь, прошу, я люблю тебя. Я люблю тебя, я так жду тебя, будь со мной всю жизнь, прошу, я люблю тебя. Я так жду тебя, будь со мной всю жизнь, прошу, я люблю тебя. Nasıl musikini ifeleyin? Sizlerden eşitmek istiyorum. Darıktım. Bayaman ifeleyeceğim. Ümidim
Ümidimsin, yakam olsun sen. Var olun dostlar. Bravo. Ehval ruhiyeniz necədir? Onda güzel bir alkış gelsin Göyçaylılar için. Bir daha hatırlatmak istedim ki güzel Göyçayımızdan Lider TV'nin birbaşa yayınında bizi bütün dünya Azerbaycanlıları izleyir. Bir alkış da bütün Azerbaycanlılar için. Mehman, ben hususuyla bir şey vurgulamak istiyorum buradan. Nar, dünenden buradayız ve narın hamısı tatlıdır. Ne kadar nar yemişik hamısı tatlıdır ama... En esası da bığır narı. Bığır narı. Bığır kendinden kim var? Bir güzel alkışlayak. Ben bilirim ki Süsüyle bığır kendinden alimler yetişir, generallar yetişir. Ele o generallardan biri de bizim aramızdadır. Hoş geldin. Alkışlayak bizim güzel generalımızı. Efval, ruhiyeniz yaxşıdır, bilirik. Eyni zamanda biz hatırlayırsınızsa, keçen ilde sizin rayonunuzda Nar Bayramı ile bağlı güzel bir program təqdim etmişdi.
o ildən bu ilə Göyçay rayonunda çox şey dəyişib və mən istərdim ki, bu balaca statistikanı hörmətli tamaşaçılarımızın da nəzərinə çatdırım. Göyçayların həyat səviyyəsini yaxşılaşdırmaq üçün həm ölkə rəhbərliyi, həm rayon icra hakimiyyəti daim fəaliyyətini genişləndirib. Elə bu ilin əvvəlindən də rayon əhalisini narahat edən bir çox sosial problemlər həll edilib. Şəhərin su təchizatı sisteminin yenidən qurulması işlərinin aparılması ilə əlaqədar küçələrdə dağılmış asfalt örtüyünün bərpası istiqamətində işlər aparılıb. 250 min kvadrat metrə yaxın yeni asfalt örtüyü salınıb. Kəndlərin qaz təchizatı yaxşılaşdırılıb. Rayon üzrə təbii qazla təmin olunan yaşayış məntəqələrinin sayı 26-ya çatdırılıb. Hazırda daha 11 kəndə yeni qaz xətləri çəkilir və bütün bunlar isə Göyçay sakinlərinin rahatlığı naminə edilir və istərdik ki, bu işləri görən insanların da şərəfinə gürültülü alqışlar səsləndirəsiniz. Və Nuri bəydən xahiş edək, madəm ki, elə Buğur kəndinin alimlərindən və generallarından söz düşdü, Göyçay üçün gözəl bir mahnı gəlsin bizim generalımız üçün. Donmamaq üçün alqışlayın, rəqs edin, istirahat edin. Karıştı duygularım, anlamıram hiç sözümü. Sen olmasan tek hayalim, neylemsen söylemen. Çok karıştı duygularım, hiç yadımdan çıkmıyor üzü. Gözelleşir rüyalarım, sual dolu var bir ürek. Çok karıştı duygularım. Sevinmekle geçir her an, hislerimle her bir anım. Bitirmişem laf özüm. Çok karıştı duygularım. Sevinmekle geçir her an, hislerimle her bir anım. Bitirmişim lan özüm. Çok karıştı duygularım. Sözüme gerçek oldu arzularım. Bir anda çıktın yoluma, çok değişti duygularım. İnanmıram hiç sözüme, gerçek oldu arzularım. Bir anda çıktın yoluma, çok değişti duygularım. Bu duygular gelmez dile, birce defa bak gözüme. Sen anlayıp dinlemeden üstelirip gitme bile. Sevinmekle geçir her an, hislerimle her bir anım. Bitirmişem laf özüm. Çok karıştı duygularım. Sevinmekle geçir her an, hislerimle her bir anım.
çok karıştı duyguları. Her bir anını sevinmekle geçsin. Üstüne biraz milli musikilerden ifa edeyim. Milli. Bibi bibi can bibi, can sana kurban bibi. Bibi bibi can bibi, can sana kurban bibi. Hala yakıp başına olarsan cavan bibi. Hala yakıp başına olarsan cavan bibi. Bibi bibi can, bibi bibi can. Üzüm al olsun bibi, can sal olsun bibi. Artsın ne velet yiyeceğim, bin budak olsun bibi. Geldim bibi sorağına, dostlar gel kocağına. Geldim bibi sorağına, dostlar gel kocağına. Bugünden bir il geçsin, neve tutasam kucağına. Bir il bugünden geçsin, neve tutasam kucağına. Bibi bibi can, bibi bibi can. Çok şükür evladına, kurdum toy nişan bibi. Nene olasam bibi, cavan kalasam bibi. Boğlum indi, bey kostümüm giyindi. Aziz bir boğlum indi, bey kostümüm giyindi. Hamından artık bugün benim bibim sevindi. Hamından artık bugün benim bibim sevindi. Bibi bibi çam, bibi bibi çam. Böyle güzel gün olmaz, böyle toy düğün olmaz. Dünyada milyon bibi var, benim bibimden olmaz. Ay bibi, bibi can bibi, can sana kurban bibi. Her zaman özgeline olsun mehriban bibi. Bibi bibi can. Teşekkür ederim her birinize. Kimse senin yerini benim kalbimde tutmaz. Sana bakan gözlerim başka gözlere bakmaz. Benim mucizem her şeyim, canımdan çok sevdiğim. Ne olar gitme yanımdan, kal ömürlük hayatımda. Aramızda olur bazen herden küsüp incime. Sen harda, benim gözüm yollarda. Kalbim ele sıkılır, sanki yürek feryatta. Benim mucizem her şeyim, canımdan çok sevdiğim. Ne olar gitme yanımdan, kal ömürlük hayatımda.
hayatta heç vakit yakınlarımızı gözlemeye, sevdiklerimiz her zaman yanımızda olsun. O güzel hanımdır. Yeni bir musiki fileceğim. Umarım her birinizin ürenci olacak. O güzel hanımdır. O benim canımdır. Güzel hanımdı, o benim canımdı. Ben onun hastası. O da dermanımdı. Olmuşam, herisin almışam, elsizi olmuşam, herisin almışam. Özümü sevdirip kemende salmışam, özümü sevdirip kemende salmışam. Kalbimin arzusu, sevirem doğrusu. Kalbimin arzusu, sevirem doğrusu. Ben onun ofsusu, deli ceyranımdı. Ben onun ofsusu, deli ceyranımdı. O güzel hanımdı, o benim canımdı. Ben onun hastası, o da dermanımdı. Ay ne güzel hanımdı, o benim canımdı. Ben onun hastası, o da dermanımdı. O da dermanımdı. Ay ne güzel hanımdı. O benim canımdı. Ben onun hastası. O da dermanımdı. O da dermanımdı. Ay ne güzel hanımdı. O benim canımdı. Ben onun hastası. O da dermanımdı. O güzel hanımdı. O benim canımdı. Ben onun hastası. O da dermanımdı. Ay ne güzel hanımdı. O benim canımdı. Ben onun hastası. O da dermanımdı.
Kalbimde görüyorum aşk, ölüyorum daima. Seni göz göre göre çok seviyorum galiba. Kalbimde görüyorum aşk, ölüyorum daima. Seni göz göre göre çok seviyorum galiba. Lan bağban ay bağban, bağa nigarım gelir. Ben nece bağdan çıkıp bindicə yarım gelir. Ay bağban ay bağban, bağa nigarım gelir. Ben nece bağdan çıkıp bindicə yarım gelir. Sanki yanan bir çırak, bana gelir bir nigar. Sanki yanan bir çırak, laleye benzer yanar. Laleli yarım gelir, laleye benzer yanar. Laleli yarım gelir, möcüzedir möcüze. Gör nece yarım gelir, möcüzedir möcüze. Gör nece yarım gelir, darbazana vur kilit. Geç açarım ben onu. Ay darbazana vur kilit. Geç açarım ben onu. Bir defa simsim desem bil ki açarım gelir. Bir defa simsim desem bil ki açarım gelir. Bil ki açarım gelir. Ay bak bana ay bak bana. İndicə yarım gəlir. Darıxdım ifə eləyəcəm. Bilirəm bu musiqi üçün çox darıxdınız. Darıxmayın. Yüreğimde sıkıntım dünenden
bugüne. Hardasan sevgilim darıxdı. Ayrı bir isteğim yok, sevirem demene, senin o sözüne. Yüreğimde sıkıntım dünenden bugüne, hardasan sevgilim darıxdım. Başka bir isteğim yok, sevirem demene, senin o sözüne darıxdım. Harda olsan demen gene, hiç olmasa seni görerim. Canım gözüm azizim, şirinim şekerim, nazlı yarım yaşam nevesim. Bir gün sizi görmesem sıkılar yüreğim, gel sevincim benim tek eşkim. Darıktım, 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 darıktım. Mene sende başka derman olan yok. Darıktım, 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 darıktım. Seni görsem diyeceğim sözler çok. Kalbimin hakimi sen, yerini tutan yok. Düşünürüm seni darıktım. Sen benim çiçeğim, sen yüreği okşayan, senin etrin için darıktım. Hey, harda olsan demen gelen, hiç olmasa seni görerim. Harda olsan demen gelerim. Hiç olmasa seni görerim. Canım gözüm azizim, şirinim şekerim, nazlı yarım yaşam hevesim. Bir gün seni görmezsem sıkılar yüreğim, gel sevincim benim tek eşkim. Darıktım, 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 darıktım. Mene senden başka derman olan yok. Darıktım, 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 darıktım. Seni görsem diyeceğim sözler çok. Küsebilirim ben senden, küsebilirim. Bu
sefer küsmek daha düşmez bize. Hesabımdan hiç ne görünmez göze. Telefonu yüzüme bağlasan ben size. Gelebilirim ben size, gelebilirim. Gelebilirim ben size, gelebilirim. Aç gözünü, eşit kalbimin sesi. Özgesine eğer değişsen beni. Yazdığım kimi yüreğimden seni. Silebilirim bir zaman, silebilirim. Silebilirim bir zaman, silebilirim. Sonra bu şehirden ocağına benzedim. Bütün dostu tanışları terk edip bir beş yaplarımı şehirden yedim. Ölebilirim bir anda, ölebilirim. Ölebilirim bir anda, ölebilirim. Küsebilirim ben senden, küsebilirim. Küsebilirim ben senden, küsebilirim. Diyeceğim sözler çok. Aziz dostlar, aziz hemvetenler, bir daha tebrik ediyoruz sizi. Bayramımız mübarek. Yaşasın halkımız, var olsun torpağımız, yaşasın devletimiz. Alkışlayak Azerbaycanımızı. Özün kimi vügarlıdır uca dağların, üstüne bir yaraşıktır yaşuvaların. Bizimle bir başlamıştır gözel çağların. Yurdum yuvam meskenim sen Azerbaycan. Anam doğma vetenim sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vetenim sen Azerbaycan'ım. Ey bir işi tükenmeyen servetin var mı? Sinen üstü yapmaklı gibi gel tarlalar. Burukların gök ezerde katar katar. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vetenim sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vetenim sen Azerbaycan'ım.
anam doğma vatanım sen Azerbaycanım. Yurdum yuvam meskenim sen Azerbaycanım. Anam doğma vatanım sen Azerbaycanım. Servetim vardı, sinen üstü yakmam bıklı genç tarlalardı. Burukların göy Hazer'de katar katar. Alkışlayın Azerbaycan'ımızı. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vatanım sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vatanım sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vatanım sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vatanım sen Azerbaycan'ım. Aziz köy çaylılar, sizinle bu görüş o kadar güzel geçti ki hiç ayrılmazsan biri. Ama neyine ki her şeyin başlangıcı olduğu gibi bir sonu da var. Biz sizinle en güzel günlerde yine görüşeceğiz. Bu güzel görüşümüzü size biz teklif ettik. Güzel telaparıcımız Lamiye Elekber kızı ve emektar jurnalist Mehman Mehdiyev. En güzel günlerde görüşelim. Yaşasın Azerbaycan. Yaşasın vatanımız. Var olsun Göyçaylılar.